eyni zamanda Rusiyadan Ermənistana demiryolu xətti açıla bilər. Bu xətt yalnız Azərbaycan ərazisindən keçə bilər. Bu sözleri Prezident İlham Əliyev, birinci vitse Prezident Mehriban Əliyeva ve kızları Leyla Əliyeva ile fevralın 14-də Füzuli, Zəncilan, Laçın ve Cəbrayıl rayonlarında səfəri çerçevesinde Laçın rayonunun Güləbirik kəndində çıxışı zamanı bildirib. Prezident onda qeyd edib ki, bu nəqliyyat yollarının açılması ölkəmiz üçün lazımlıdır. Çünki bu, ölkəmizin geosiyasi əhəmiyyətini artırır, iqtisadi gücünü daha da gücləndirir. Ve bizim təşəbbüsümüzle həyata keçirilen bu layihə əminəm ki icra ediləcək. Ve uzun fasilədən sonra Azərbaycan ve onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikası dəmir yolu ilə bir-birinə bağlanacaq ve beləliklə bizim həm strateji, həm iqtisadi, həm siyasi məqsədlərimiz həyata keçiriləcək. 3 il yarım bundan əvvəl Bakı-Tbilisi-Qars dəmir yolunu istismara verdik. Bu da tarixi nailiyyət idi və ilk dəfə tarixdə dəmir yolu ilə biz Azərbaycanı və Türkiyəni birləşdirdik. İndi isə ikinci dəmir yolu çəkiləcək və eyni zamanda bu yoldan bütün bölgə ölkələri istifadə edə bilərlər. Və bölgə ölkələri bu yolun ikincisinə də böyük maraqla yanaşırlar və demək olar ki, bizim bölgəmizdə yerləşən ölkələr bu layihəyə öz müsbət qiymətini vermişdir. Biz təklif eləmişdik ki, bölgəmizin uzun müddətli inkişafı üçün və sabitliyin təmin edilməsi üçün, müharibə risklərinin sıfıra endirilməsi üçün bölgədə nəqliyyat layihələrinin xüsusi rolu var. Və burada iştirak edən bütün ölkələr ancaq xeyir götürəcək, fayda götürəcək. Azərbaycan Naxçıvanla Türkiyə ilə birləşir. Eyni zamanda Rusiyadan Ermənistana dəmir yolu xətti açıla bilər. Bu xətt yalnız Azərbaycan ərazisindən keçə bilər. Eyni zamanda Rusiya ilə İran arasında Naxçıvan ərazisi ilə dəmir yolu bağlantısı olacaq. İranla Ermənistan arasında dəmir yolu bağlantısı olacaq. Türkiyə ilə Rusiya arasında dəmir yolu bağlantısı olacaq. Yəni bütün bölgə ölkələri bundan ancaq xeyir görəcək. Onu da bildirməliyəm ki, Bakı-Tbilisi-Qars dəmir yolunun istismara verilməsi nəticəsində artıq Rusiya ilə Türkiyə arasında bu dəmir yoldan istifadə edərək yüklər daşımağa başlamışdır. Görün, nə qədər böyük biz uzaq görənlik göstərmişdik, böyük iradə göstərmişdik, eyni zamanda maliyyə resursları səfərbər etmişdik.